Orqanizmi çox ciddi təhlükə ilə üz-üzə qoyan problem. Təcrübəli gastroenteroloq, hepatoloq Mətanət Cəfərova aydınlıq gətirəcək. Sağ qabırğa altında ağrı və yaxud ağırlıq, qarında olan köp, ağızda quruluq, ağızda pis qoxunun, pis dadın olması, eləcə də dəri rəngində olan dəyişikliklər, yaralanmaların olması, qaşınmaların olması gizli gedən qaraciyər xəstəliklərinin əlaməti ola bilər. Bütün bunlar haqqında yaşamaq gözəldir. Bu dəfəki buraxılışında ətraflı danışacağıq. Yüksək ixtisaslı həkimlərə müraciət edərək sağlam yaşayın. Hər vaxtınız xeyir olsun, ayrıb izləyiciləri, yaşama gözəldir. Efirinə başladı, anonslarımızı izlədiniz. Bugün qaraciyər xəstəliklərinin əlamətlərindən danışacağıq. Bəzən qaraciyər çox ağır vəziyyətə gəlib çatsa belə, yüngül və bəzən də bizim ciddi almadığımız əlamətləri verir. Doktorumuz bu barədə danışacaq ki, nələrə diqqət eləməli və həssas yanaşmalıyıq. Öncə doktorumuzun dosyasına bir nəzər salıb başlayırıq. Gastroenteroloq, hepatoloq Mətanət Cəfərova 2001-2007-ci illərdə Azərbaycan Tibb Universiteti Müalicə İşi Fakültəsində təhsil alıb. 2007-2008-ci illərdə Akademik Mirqasımov adına Respublika Klinik Xəstəxanasında internatura keçib. 2014-cü ildə Türkiyədə İstanbul Şişli Etfal Eğitim və Araşdırma Hastanesi, 2016-cı ildə İzmir Şəhəri Ege Universiteti Tibb Fakültəsi Gastroenterologiya və hepatologiya üzrə sertifikat və şəhadətnamələrə layiq görülüb. 2016-cı ildən Avropa və Asiya Qaraciyər Araşdırmaları Dərnəyinin həqiqi üzvüdür. Hazırda Funda Hospitalda çalışır. Qaraciyərin xəstəlikləri olan virus hepatitləri, qaraciyər piylənməsi, mədə və mədəaltı vəz xəstəlikləri, öt kisəsi problemləri, qurd xəstəlikləri, nazik və yoğun bağırsaq xəstəlikləri, qəbizlik və ishal, sidik yolları xəstəliklərinin müalicəsi ilə məşğuldur. Doktor, xoş gəldiniz. Sabahınız xeyir olsun. Sabahınız xeyir, bütün izləyicilərin sabahı xeyir olsun inşallah. Hər vaxtınız xeyir olsun. Doktor, qaraciyərin əlamətlərindən danışacaq, onun xəstəliklərinin. Bəzən təəssüflər olsun ki, bizim bu sadiq dostumuz olan qaraciyər çox ağır vəziyyətdə olmasına baxmayaraq ciddi əlamətlər vermir. Tamamilə nəyə diqqət eləyəcəyik? Yəni, ona görə məhz bugün hər zaman qaraciyər müxtəlif xəstəliklərindən danışırıq, amma sırf bu günləri gizli gedən, o bizim səssiz orqanımız, sadiq orqanımız olan qaraciyərin əlamətlərindən danışacağıq. Düzdür, bəzi xrangi xəstəlikləri, hətta qaraciyər sirrozu olan xəstələrimiz var ki, onlar əlamət vermir. Yəni, amma bəzi əlamətlər var ki, onlara da diqqətlə yanaşaq. Bu, ilk növbədə hansı əlamətdir? Ən çox ümumi götürəndə statistikaya görə, qaraciyər xəstələri arasında xəstələri narahat edən ən birinci əlamət düzəlməyən, artan xrangi yorğunluq, halsızlıq və ümumi zəiflikdir. Yəni, bu, hər hansı bir istirahətlə keçməyən, yuxu ilə düzəlməyən, qidalanmada dəyişiklik yaradaraq düzəlməyən, bəzi pasientlərimiz var ki, doktor gözlədim, bir həftə 10 gün özüm evdə bir şirə çəkdim, içdim, nəsə dedim, bəlkə bir məzuniyyət götürüm, bir tətilə çıxım, amma düzəlmir ki, düzəlmir. Yəni, bir formada düzəlməyən, keçməyən, xrangi yorğunluğunuz, halsızlığınız, tez yorulma hallar varsa, bu qaraciyər xəstəliyinin əlamətidir. Ən birinci, baxın, heç kim... Deməli, əslində yorulan biz yox, qaraciyərimizdir. Bəli, heç kim yorğunluğu qaraciyərinin əlaqələndirmir. Bir çox xəstəliklərinin əlaqələndirlər və bu insanlar bir çox həkimlərə müraciət edirlər, amma bəzən gecikmiş olurlar. Yəni, yorğunluq, dediyim kimi, düzəlməyən, keçməyən yorğunluq varsa... Bu, artıq qaraciyər xəstəliyinin əlaməti ola bilər. Xrangi qaraciyər xəstəliklərindən söhbət gedir. Müxtəlif burada qaraciyər xəstəlikləri zamanı bu simptom ortaya çıxa bilər. İkinci simptom əlbəttə ki, sağ qabırğa altı nahiyədə ağrı və ağrıdan çox ağırlıq. Sanki orada bir yük asılıb, daş asılıb, nəsə bir mənə mani olur, fırlananda, sağa, sola, yerimin içində o dönmək istəyəndə, öz vəziyyətimi dəyişmək istəyəndə. Bəzi bir pasientim var ya, deyirdi, hətta mən maşın idarə edəndə, maşın idarə edəndə məsələn, fırlanıb nəsə adi rulu döndərmək istəyirəm, bu zaman mənə sanki sağ tərəfdə nəsə mani olur. Nəsə bir sağ tərəfdə bir diskomfort, narahatçılıq, ağırlıq, ağrı
nəsə bir maniyyə, dolğunluq hissiyatı varsa, bu qaraciyyər xəstəliyinin əlaməti ola bilər. Çünki bəzi qaraciyyər xəstəlikləri zamanı qaraciyyər ilk etapda böyüyər, həcmcə böyüyər və ağrı verməyə bilər, sırf diskomfort verər, ağırlıq verə bilər. Sanki orada nəsə əlimlə basıram, nəsə əlimə dəyir. Normal halda qaraciyyər qabırğa qofisindən çıxmamalıdır. Yəni qabırğanın altında əllənməməlidir. Bizim döş qəfəsimiz qabırğalar onu qoruyur. Amma qaraciyyər böyüyərsə artıq qabırğa qofisindən bəli, çıxa bilər. Bir hətta doktorlar deyir ki, bəzən özünüz də onu hiss edə bilərsiniz əlinizdə. Yəni çox böyüyərsə, bəli, yəni bir barmaqdan beş barmağa qədər bu orqanda yəni böyümə ola bilər. Bəzi pasientləri biz özümüz də müayinə edərkən onu görə bilər. Beş barmağa qədər, bu qədər həcm böyüyür. Bəli, böyüyə bilər. Yəni öz həcmini 5 sm-ə qədər böyüdə, 5-6 sm-ə qədər böyüdə bilər. Yəni bu zaman əlbəttə xəstə daha çox bu həmin sağ qabırğa altında şikayətləri artacaqdır. Hər zaman deyirik, qaraciyyər xəstəlikləri birbaşa həm də dalaqla bağlıdır. Çünki qaraciyyərdə böyümə olarsa, bir müddətdən sonra dalağımız da böyüyəcək. Bu xəstələrdə bəzi xəstələr heç qaraciyyərin böyüməsini hiss etmir, amma dalağı böyüyən kimi sol tərəfdə olan o ağırlıq, ağrı, yenə də dolğunluq hissi, diskomfort, yad cisim hissi sol qabırğa altı nahiyədə onu narahat etməyə başlayır və biz müayinə edərkən görürük ki, bu artıq dalaqda böyümə altda yatan qaraciyyər xəstəliyinə bağlıdır. Və insanların çox zaman fikir vermədiyi daha bir simptom, dəri rəngində baş verən dəyişikliklər. Xüsusən xanımlar bu problemlərlə bağlı cürəbəcür kosmetoloqlara müraciət edirlər, mənim ağardıcı prosedurlardan istifadə edirlər. Ümumiyyətlə, üzdə olan hər hansı bir dəri rəngin tutqunlaşması biz ona deyirik. Torpaq rəngi alması, sarımtıl rəng alması, avazıması, bunlar hamısı qaraciyyər xəstəliyinin əlaməti ola bilər. Dəridə olan ləkələnmələr. Dəridə olan ümumiyyətlə göyərmələr, dəridə sağalmayan yaralar, qaşınmaların olması, bədənin müxtəlif nahiyələrində, ayaqlarda başlayıb, qollarda davam edən, kürəkdə başlayıb, qarında davam edən, yerini dəyişən və yaxud hər zaman eyni yerdə qalan və keçməyən qaşınmalar və dəri xəstəlikləri. Bəli, bəzi dəri xəstəlikləri var ki, onlar sırf diaqnoz olaraq bu dəri bir xəstəlik, dəri xəstəliyidir. Hər hansı bir dəri xəstəliyi, piadermiyalar və s. Dermatologlar tərəfindən dəfələrlə müalicə alır bu pasientlər. Müalicə müddətində bu simptomlar keçir, amma bir müddətdən sonra yenidən başlayır. Hər zaman deyək, düzəlməyən dəri xəstəliklərinin altında da qaraciyyər araşdırılmalıdır, mədə bağırsaq araşdırılmalıdır. Çünki bu xrəngi gedən xəstəliklər yalnız dəri xəstəliyi zamanı müalicənin müəyyən müddət effekt sağlamasına demək ki, kömək edəcək. O dərmanların təsiri bitəndən sonra yenidən başlayacaq. Və günümüzdə əlbəttə ki, çoxlu miqdarda hər kəs dərman preparatı qəbul edir. Qış aylarıdır, hər kəs bir formada xəstələnir. İstər xrəngi xəstəlikləri olanlar, istər kəskin respirator virus xəstəlikləri olsun. Bu qripdir, qızılçadır, su çiçəyidir. Hər hansı bir, demək, dediyim kimi, bədən hərarətinin qalxmasına müşahidə olunan hallardır. Baş ağrılarıdır, əzəl ağrılarıdır. Bu zaman istifadə olunan dərman preparatları, bunların doza həddinin aşılması və müddətinin uzanması nəticəsində də qaraciyyərimiz zədələnir. Bu da yenə də bayaq da dediyim kimi bəzən heç bir əlamət vermir və mən deyərdim ki, bu pasientləri biz təsadüfən yoxlayarkən qaraciyyər enzimlərində yüksəlmə görürük. Niyə görə sırf bunu mən vurguladım? Çünki son həftələr ərzində bizə müraciət edən xəstələrdən adi qızdırma ilə gəlir. Bir həftə 10 gündə qızdırması var, yəni kataral əlamətləri var. Biz qaraciyyər sınaqlarını istəyirik və yenə də onların yüksək olduğunu görürük. Bu nüanslara da diqqət eləmək lazımdır. Eləcə də virusların özləri də zədələyir. Qızılça özü qaraciyyəri zədələyir. Yəni qaraciyyərdə bütün daxili orqanlardan daha çox elə qaraciyyəri zədələyir, ağciyərləri zədələyir. Ona görə bu situasiyada diqqətli olmaq lazımdır. Əslində doktor, biz etdiyimiz hər bir hərəkətimizin bir ucunun qaraciyyərimizə çıxdığını unutmamalıyıq. Bəli. Yəni bu bir əzbərimiz olmalıdır. Evdə istifadə etdiyimiz təmizləyicidən tutmuş, dırnağımıza çəkdiyimiz boyaya qədər hər biri, məsələn, keçən efirimizdən öncə sizin dediyiniz sözlər çox diqqətimi çəkdi ki, məsələn, barmağında göbələkdən əziyyət çəkən insan uzun müddət göbələk əleyhinə antibiotiklər istifadə eləməsi, halbuki bunu dırnağına çəkir insan, amma bilmir insan, lakin məsələn, periferiyadan da hamısı sorulur, qaraciyyərdə işlənir. Eyniylə, bəli, bu göbələk əleyhinə mazların istifadəsi, xüsusən kişilər tərəfindən gündəli istifadəsi, istər ayaq nahiyəsinə, istər əl nahiyəsinə, barmaqlara. Bu, biz unutmayaq ki, biz peroral deyirik, ağızdan qəbul olan dərman preparatından daha çox
dəri səthindən dərman preparatlar daha çox və daha sürətlə sorulur. Bu dərmanlar isə antifungal, yəni göbələ əleyhinə dərmanlardır və onlar qaraciyərə çox toksikdir. Həm o qrup dərmanlar, həm xanımların istifadə elədiyi bəzi vitamin qrupları, nəmləndiricilər ki, onların tərkibində yüksək doza vitamin A var ki, vitamin A-nın özü də qaraciyərə çox toksikdir. Müxtəlif kremlər var, həm üzə, həm gözəllik üçün olanların əksəriyyətində bu yüksək dozadadır. Ümumiyyətlə qaraciyər bizim filtr orqanımız, bunu hər zaman deyirik. Onun 500-ə yaxın funksiyası var. Onun hər hansı birinin pozulması özünü müxtəlif əlamətlərlə göstərə bilər. Məsələn, qan laxtalanma sistemində baş verən pozulma, çünki qaraciyər qan laxtalanmasında iştirak edən orqandır. Qan laxtalanma sistemində pozulma baş verirsə, bu zaman xəstədə qan axmaya meyl olacaqdır, yəni qanı duru olacaqdır və yaxud da ki, qanda tromblaşma olacaqdır. Yəni, qanda tromblaşmanın da elə səbəbi qaraciyər ola bilir. Qan azlığının özü, qaraciyər qan yaradan orqandır. Qaraciyərin toxumasına hər hansı bir ciddi zədələmə baş verərsə, düzəlməyən qan azlıqları olacaqdır. Bu xəstələr mütəmadi, müxtəlif qan artıran preparatlar qəbul edilir. Amma nəticə olaraq effekt olmur və yaxud müvəqqəti olur. Bu zamanda qaraciyər göz önündə olunmalıdır. Və bundan başqa biz həmişə deyirik ki, yəni dərman preparatları sayırıq, xəstəliklər sayırıq, amma qida faktoru önəmlidir. Günümüzdə istifadə elədiyimiz təəssüf ki, meyvədən tutmuş bütün o kimyəvi maddələrin hamısı zəngindir. İstər istəməz, biz gündəlik qidamızda belə o kimyəvi maddələrlə rastlaşır, o pestisidlər deyilən xüsusi maddələr var. Gübrələrin özüdür ki, biz bunları qəbul edərkən qaraciyərimizə də o kimyəvi maddələri ötürmüş oluruq və bunların əlbəttə ki, bir müddət sonra qaraciyərdə müəyyən problemlərə səbəb olur. Yəni, nəinki Azərbaycanda, bu dəqiqə bütün dünyada, eləcə də Türkiyədə, biz Türkiyədə olan kolleqalarla, hocalarla mütəmadi danışırıq. Yəni, qaraciyər xəstəliklərini biz araşdırarkən görürük ki, artıq biz qaraciyərə zədə törədən səbəbi tapa bilmirik bəzən. Buna deyilir idiopatik qaraciyər xəstəlikləri, idiopatik sirozlar və s. Bunun elə mən deyərdim ki, çox böyük səbəbi elə müasir dönəmdə istifadə olunan həm dərman preparatları, həm qida faktorudur. Yəni xəstəni araşdırırıq, burada nə virus hepatitləri tapa bilirik, nə alkoqol qəbulu var, nə xəstənin aşırı bir piylənməsi var, nə autoimmun xəstəliyi var, nə genetik bir problemi var, amma qaraciyər zədələnir və artıq qaraciyər siroza gedir. Ona görə bu biz bu verilişlərdə əslində nəyə görə daha çox hər zaman çıxış edirik bu mövzuda? Çünki biz həkimlər, hepatoloqlar qaraciyər xəstələrini siroz dönəmində və xərçəng dönəmində görmək istəmirik. Və hər kəsi bir dəfə qaraciyərini yoxlatdırmağı, qaraciyərini check-up etdirməyi dəvət edirik. Çünki bir çox faktorlar, istər bu sadaladığımız əlamətlər olsun, istər olmasın, qaraciyərdə zədələnmələr yaradır. Hər zaman deyirik, sizdə şəkərli diabet varsa, 75% xəstədə qaraciyər yağlanması var, yağlanma özü gələcəkdə qaraciyər sirozunun səbəbi ola bilər. Alkoqol qəbulunuz varsa, diqqətli olun, alkoqol həftəlik miqdarı var, o miqdarı aşarsaq əgər, bu da qaraciyərə zədələnmə törədəcək. Ailədə, genetik olaraq kimdəsə, ana, ata, nənə, baba, bibi, xalalarınızda, qardaş, bacılarda qaraciyər sirozu olubsa mütləq bütün digər ailə üzvləri qaraciyərinə görə yoxlanmalıdır və mütəmadi dərman preparatı qəbul edənlər, onları da bayaq sadaladıq və əlamətləri yenə də qısaca deyim, sağ qabırğa altında ağrısı, ağırlığı olanlar, dəri rəngində baş verən hər hansı bir dəyişiklik, avazıma, saralma, boğulma, tündləşmə dəri rəngin, ləkələnmələrin dərdə olması, qaşınmaların olması, qançırların olması, ovuc içlərinin qırmızı olması, göyərmələrin olması. Bunlar hamısı qaraciyər xəstəliyinin əlaməti ola bilər. Qanaxmalara meyil olması. Doktor, əslində qaraciyər istənilən halda yüngül və ya ağır bizə əlamət verir. Sadəcə biz səhətimizə qarşı o qədər laqeydik. Məsələn, mən çox yaxın qohumlarımızdan birində təəssüflər olsun ki, dünyasını dəyişdi o sırf hepatit C səbəbli. Təsəvvür edin, insan uzun müddətdir ciddi depresiyadan əziyyət çəkir. Eynən. Evdən çölə çıxmır, həyat eşqi tamamilə sönüb. Yəni, bu özü də bizim üçün danışmalıdır. Amma biz buna diqqət eləmirik. Məsələn, dəfələrlə görmüşük ki, həmin insanın rəngi dəyişilir. Yəni, insan özü də bunu başa düşməlidir ki, bu normal deyil. Yəni, niyə bu dərəcədə mənim rəngim, məsələn, torpaq rənginə çalsın və qayıtsın? Niyə dərim bu dərəcədə mənə fərqlilik göstərsin? Evdən çıxanda bir güzgü önündə, mən deyərdim ki, gün işığı düşən yerdə.
pərdəni çəksinlər, bir güzgünü götürüb öz rənglərinə diqqət eləsinlər. Tamamilə doğrudur. Əhval ruhiyyənin dəyişməsi və depressiyanın birbaşa bəli qaracər sirozunun əlamətidir. Artıq orada siroz başlayıb, o deməkdir. Yəni yaxud da ki fibrozun irəliyən bir mərhələsidir. Bu çox önəmlidir, çox gözəl vurğuladınız əslində. Ona görə bəzən bu xəstələr yəni bunu önəmsəmir, hər hansı bir nəyləsə əlaqələndirir. Hətta inanın bəzən o xəstələrə xasiyyəti dəyişilib belə deyilən insanlar var. Əslində xasiyyəti dəyişməyib. İnsan nədirsə o formadadır. Sadəcə səhhətində ciddi problemləri var və qaraciyər həqiqətən də o qədər bizim orqanizmimizin işini görür ki, təbii ki onun sıradan çıxması bizə belə. Yəni nə hormonumuz işləyəcək, nə əhval-ruhiyyə. Çünki bizim əhval-ruhiyyəmiz hormonumuza bağlıdır. Hormon gəlmirsə, təbii ki düşəcək əhval-ruhiyyə. Bəzi pasientlərimiz var ki, ginekoloqlar tərəfindən yönləndirilir ki, bu xəstə ciddi qaraciyərində problemlər var, qaraciyər piylənibdir və sonsuzluqdan şikayət edir. Yəni heç bir hamilə qala bilmir. Onun sırf arıqlaması və qaraciyərdəki piylənməsini, o pi deposunu azaltması lazımdır. Çünki estrogenlər qadınlarda, testosteron isə kişilərdə sırf qaraciyərdən ifraz olunur və qaraciyərdə baş verən o ciddi problemlər estrogen və testosterona hətta, yəni kişi və qadın solsuzluğuna belə səbəb ola bilər. Kişilərdə ginekomastiyaya səbəb ola bilər, tüklənmə və yaxud da ki kişilərdə tüksüzləşməyə səbəb ola bilər. Yəni qaraciyərin yenə deyirəm 500-ə yaxın funksiyası var. Bunların hər birini biz saysaq bəlkə 3-4 veriliş burada o əyləşsək də bu bitməz. Ona görə hələ onda da səthi toxunarıq. Bəli. Onun dərinliyinə də gedə bilməliyik, çünki çox ciddidir. Doktor, mən sizin bölgələrə səfərinizlə bağlı izləyicimizə məlumatları çatdırmaq istəyirəm. Deməli, doktorumuz, hepatoloq doktor Mətanət Cəfərova bölgələrə səfər eləyəcək. 4 fevral tarixində Zaqatalada LabStyle Hospitalda pasientlərin qəbulu olacaq. Fevral ayının 11-də isə doktorumuz Göranboya səfər eləyəcək və Medlife klinikasında olacaq. Bunu qeyd eləmək istəyirəm ki, öncədən qeydiyyata yazılmağınız çox önəmlidir. Doktorlarımızın bölgələrə səfəri ilə bağlı bunu hər zaman vurğulayıram. 055-581-3481 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Bir daha deyirəm, 055-581-3481 nömrəsini yığmaqla. Deməli, 4 fevral tarixində Zaqatalada, LabStyle-da, 11 fevralda isə Göranboyda, Medlife-da olacaq doktorumuz. Və biz bugün danışdığımız qaraciyər xəstəlikləri olsun, özünüzdə bir şübhə varsa qaraciyərə, şəkərli diabetdən əziyyət çəkirsinizsə, hepatitlər hər hansı biri varsa, daşıyıcısız və ya xəstəsiz xroniki olaraq fərqi yoxdur, kəskin dönəmdəsiz, hormonlarınızda bir problem varsa ki, bunun kökündə çox zaman qaraciyərin problemləri dayana bilir, mədaltı vəzinizdə problem varsa, ümumiyyətlə, həzm sisteminizdə problemləriniz varsa, əslində gastroenteroloq, hepatoloq həkimlərimizin sahəsi o qədər genişdir ki, əslində bizim çox şikayətlərimiz əslində bugün onların məşğul olacağı bir sahə. Ki, həzmdən nə qədər, köpdən nə qədər əziyyət çəkən insanlar var, endoskopik müayinələrə ehtiyacınız varsa, bağırsağın yoxlanması, bağırsağın hər hansı bir şöbəsində problemlərinizin olması, əslində say-say bitməyən burada məsələlər var. Bax, bütün bunlarla bağlı doktorumuza müraciət eləyə bilərsiniz və ən əsası bugün bizim sadaladığımız o əlamətlər ki var, onlara qarşı çox diqqətli olun. Bir də el arasında dolaşan bir məsələ var ki, deyirlər arıq insanın qaraciyəri piylənməz, çox yanlışdır. Mən bunu dəfələrlə eşidirəm insanlardan. Niyəsə pi deyərək çəkin insanları düşünürük. Amma doktorumuz dəfələrlə bunu efirdə deyib, Mətanət xanım dəfələrlə efirimizdə deyib bunu ki, arıq insanın da qaraciyəri piylənə bilər. Bu, yanlış düşüncədir. Bəzən ola bilər ki, deyir, hətta artıq çəkin insanda baxırıq ki, ciyərində heç nə yoxdur. Yəni, pi deyə bir təbəqə yoxdur. Bu da ola bilir. Yəni, istisnalar reallığı dəyişdirmir. Və onu da demək istəyirəm ki, arıq insanlar elə düşünməsinlər ki, onların qaraciyərdə piylənmə olmaz. Çünki həyatda nəyə bir neçə dəfə rast gəldim, doktor? Diaqnoz qoyulub ki, qaraciyərdə piylənmə var, hepatoloqa müraciət edin. Deyir, mənim çəkim yoxdur, deyir, uzi düz baxmayıb. Bu qida faktoru, alkoqol və genetik faktorlara bağlıdır. Bəli, bunu həmişə siz deyirsiniz ki, bunun əsasları da var, hətta niyə belə olur? İrsi genetik faktorlar, orada bəzi genlərə bağlıdır. Eyni zamanda alkoqol qəbulu və qida faktoru arıq insanlarda da qaraciyərdə piylənmə yaradıb və kilolu insanlardan daha agresiv özünü göstərə bilər. Təşəkkür edirik, doktor. Çox sağ olun gəldiyiniz üçün. Sonda isə geyimim üçün təşəkkür edirəm. Selim Butik VIP-yə.
İstədim xanımlarımız bugün kostyumun formasına görsün. Fatima xanıma təşəkkür edirəm gözəl geyimlər üçün və onu da vurğulayım ki, geyimlərin materialları da çox gözəldir. Əminəm ki, bunu efir vasitəsilə də sizə yansıda bilirik. Əynində duruşu çox gözəldir və böyük ölçü geyim axtaran xanımlarımız Selim Butik sizin üçün əsl axtaracağınız mağazalardandır. Həm keyfiyyətli, həm də bir-birindən gözəl geyimlər əldə edə bilərsiniz. Biz ayrılan zaman yekunlaşır. Özünüzə yaxşı baxın və ən əsası bizim sadiq dostumuz olan son nəfəsinə qədər sözün əsl mənasında bizi incitməyən qaraciyərinizə yaxşı baxın.